Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Könül Xasiyeva bir müddət əvvəl boğazında şiş aşkarlandığını və müalicə üçün 254 min manata ehtiyacı olduğunu açıqlayıb. Axşam Nüqtaz xəbər verir ki, xanəndə bunun üçün sosial şəbəkədə müraciət ünvanlayıb, sənət adamlarını işarələyərək ona yardım etmələrini istəyib. Xasiyeva onun çağırışına əməkdar artist Vüsim Mustafayevin reaksiya verdiyini açıqlayıb. O bildirib ki, müğənni ona müalicəsi üçün 1000 dollar, 1700 manat göndərib. Muğam ifadçısı həmçinin adını açıqlamadığı bir xanımın onun müalicəsi üçün böyük məbləğdə pul bağışladığını söyləyib. Sənətimi sevən Hacı xanım 100 min manat pul göndərib. Sonsuz təşəkkür edirəm. Ümid edirəm ki, gec olmadan sənətimi sevən dəyərli dostlarım 155 min manat üçün də dəstək olacaqlar.